Sancho bu dünyaya gələndə o ancaq dövlət yaratmaq üçün gəlmişdi. Və özü çıxışı birində deyir ki, mən deyir anadan olanda bir deyir o 20-30 adam qohumlar bildilər ki, Heydər adlı bir adam dünyaya gəlib. Anam məni dünyaya gətirəndə deyir sanki məni elə dövlət yaratmaq üçün dünyaya gətirmişdi. Həqiqətən də elədir. Heydər bilirdi ki, kimə, nə vaxt, neçə ayda, hansı ayda, hansı gündə nə sözü deyəcək. Heydər Əliyev 69-cu ildən hakimiyyətə birinci katib kimi başlayandan sonra xüsusilə birinci növbədə kəndi qaldırmaq üçün və bütün sahələrə, kənd təsərrüfatı, sənaye, tikinti, maşın qayırma, bütün sahələrə diqqət edirdi. Heydər Əliyev doğrudan da demək, SSRİ respublikaları içərisində birinci dəfə 2 milyon ton üzüm istehsal elədi, birinci dəfə və birinci yerdə oldu və üzümdən də xeyli böyük vəsaitlər gəlirdi bizə Azərbaycana. Şahidəm o vaxtları Heydər Əliyev Moskvada işləyəndə mən Naxçıvanda texnika birliyinin sədri idim. Bir gün bizdə Sovet Selxoz Texnika deyirdi, İttifak Texnika Birliyi. Gedirdik biz ildə 4 dəfə oraya kollegiyaya gedirdik. Burada da mənim dostlarım vardı. Bir mənə deyir ki, Vəsəldər, sənə xəbərim var. Belə bir qərar olubdu. Demək, bu o vaxtları Sovet dövründə SSRİ-dən də deputatlar vardı. Bizim Naxçıvanın deputatı düşmüşdü İzvestiya qəzetinin redaktoru. İndi bu adamın anında qəzetdə də. Amma Dağlıq Qarabağa düşmüşdü, Mayoris vardı, SSRİ elektrotexnika sənayesi naziri idi. Son imkanlı naziri, böyük naziri. Və o belə bir məktub hazırlayıb Heydər Əliyevin adına ki, kənd təsərrüfatını, yəni SSRİ elektrotexnika sənayesi naziri, belə Şevski Pomoş deyirlər də, köməkli eləmək üçün hər şey. Heydər Əliyev də baxıb deyib ki, oraya Naxçıvanı da əlavə elə, Naxçıvan Muxtar Respublikası. Yəni Heydər Əliyevin bir fikrinlə, bir sözü ilə, baxın görün ki, nə qədər həmi Dağlıq Qarabağ köməkli olundu, həmi Naxçıvan mən ondan istifadə elədim o məktubdan. Çox böyük işlər gördük. SSRİ-dən sonra qayıtdı Naxçıvana, bilirsin, məlum səbəblərdən istefa verdi Qarbaşovun yenidən qurması falan. 20 yanvar hadisələrində çıxış elədi, Heydər Əliyev sözünü dedi. Heydər Əliyev çox gərgin, ağır vəziyyətdə olmasına baxmayaraq o vaxtları ki, Heydər Əliyev hər tərəfdən izləyirdilər, onun Moskvada yaşamağının özü bir qorxuluydu, amma ona baxmayaraq yenə də qorxmadan, çəkinmədən çox cəsarətli bir insanıdır. Bilirsiniz ki, Moskvada bizim daimi nümayəndəlikdə çıxış etdi və 20 yanvarla əlaqədar olaraq Qarbaşov və onu dəstəkləyən onun siyasətini tənqid elədi və sonra məcbur oldu, çıxdı, gəldi Azərbaycana. O məcbur qaldı, özdə olduğu Naxçıvana döndü və Naxçıvanda təbii ki, bütün Naxçıvanlar bizim hamımız insanlar yığışdılar Heydər Əliyev yüksək səviyyədə. Belə deyim, qarşıladılar, qəbul etdilər. O vaxtlar mən də Naxçıvanda Nazirlər Səhiyyə Sədrinin birinci mavini işləyirdim. Vilayət Partiya Komitəsinin büro üzvü idim. Dövlət Aqrar Sənaye Komitəsi vardı. Artıq bu kənd təsərrüfatında bütün təşkilatda birləşmişdi. Böyük təşkilatdır, onun sədri idim. Bir gün getdim yana, tanış olduq. Nə işləyirsən, kənd təsərrüfatından söhbət elədik, oradan-buradan. Sonra mənə deyək ki, edilər, bəs sən qorxmaqdan gəldin mənim yanıma. Dedim, nədən qorxmalıydım ki? Dedim, sən işdən vəzifədən çıxardırlar axı. Dedim, Heydər Əliyev, sizə qalmayan vəzifə iş mənə dünəndən qalmayacaqdır. Söhbət ondan getmiş. Söhbət ondan gedir ki, siz Naxçıvanlısınız. Siz başqa yer olsaydınız, bəlkə də olardı. Mən də Naxçıvanlıyam. Siz gəlmişsiniz burada Naxçıvana. Naxçıvanlısınız burada yaşayırsınız. Mənim qeyrətim qəbul eləməzdir ki, mən vəzifədən qorxum, sizi gəlib görməyəm. Gəlib görmüşəm, görürəm və həmişə də gələcəyəm, sizin yanınızda olacağam. Sonra tez-tez görüşürdük, çox yaxşı münasibətlərimiz vardı. Belə deyim ki, sözün əsl mənasında onun özünün sözü ilə desəm, deyirdi ki, edilər, sən mənim dostumsan. Mənə o qədər belə yaxın ehtibar eləyirdi. Yeni Azərbaycan Partiyasının adını da məhz Ulündər Heydər Əliyev qoydu və ona hərə bir ad deyirdi. Müstəqil Azərbaycan olsun, nə bilim, başqa-başqa adlar deyirdi. O dedi ki, yox, biz yeni Azərbaycan qurmalıyıq, yeni Azərbaycan uğrunda mübarizə aparmalıyıq və bu partiyanın da adı olmalıdır yeni Azərbaycan.
Ona görə yeni Azərbaycan partiyası oldu və bugün də böyük qürur hissi ilə demək istəyirəm ki, mən o partiyanın yaradılmasında, o öndərin yanında özü demişkən, Eldar mənim ən yaxın silahdaşlarımdan biridir. Hər dəfə mən bunun sözləri qulağımda saxlayıram, ürəyimdə saxlayıram, yadıma düşür və qürur duyuram ki, partiyanın yaradılmasında mənim də özümə görə xidmətlərim olur. Əgər Naxçıvanda Heydər Əliyev 1991-ci ilin 3 sentyabrında hakimiyyətə gəlməsəydi, Ali Sovetə gələ bilməzdi. Ali Sovetə gəldi, 3 oktyabrda prezident seçildi. Azərbaycan Respublikasının prezidenti kimin başladı, dövlətimizi qurdu və dövlətimizi inkişaf etdi. Heydər Əliyev siyasətini davam etdirən, onun oğlu bizim möhtərəm prezidentimiz Cənab İlham Əliyev isə bizim hamının ürəyində bir yaramız var idi ki, Qarabağ yarası idi. Çünki 30 il işğal altında qalmışdı. Biz o vaxtı məğlub ölkənin vətəndaşları kimi mən ATƏT-də 20 il olmuşam, adam başını qaldırıb baxa bilmirdim ki, bu erməni kimdir ki, erməni cəhəmən torbamı işğal edib. Amma indi bugün bizi qalib ölkənin vətəndaşları etdi. Qalib ölkənin vətəndaşları kimi qürurla, belə deyim, həmişə qürur duyuruq. Artıq Qarabağımız qayıdıb, Qarabağda böyük dirsəlişləri gedir, Qarabağı tikir. Təbii ki, mən qürur hissi duyuram ki, Ulu Öndər Heydər Əliyevin yaxın silahdaşı kimi Azərbaycan ikinci müstəqilliyinin əldə olunmasının da mənim iştirakım olubdur. Mən böyük qürur hissi duyuram ki, Ulu Öndərin davamçısı olan möhtərəm prezidentimiz Cənab İlham Əliyevin dövründə də mən bugün Milli Məclisin deputatı kimi öhdəmə düşən necə deyim, işləri görməklə bərabər qürur hissi keçirdirəm ki, bugün güclü Azərbaycanın vətəndaşıyam.